Novruz İsmailoğlu Sadıqov 1901-ci il sentyabr ayının 12-sində Bakının Maşdağa kəndində dəmirçi İsmail Zəbihinin ailəsinə anadan olub. O İsmail Zəbihi ki, onun da özünə məxsus bir şairlik qüdrəti vardı. 8 yaşında olarkən atasını vaxtsız itirən Novruz Sadıqov, böyük qardaşı Qulam Hüseynin himayəsinə yaşayıb boya başa çatmışdı. 1939-cu ildə Gəncə şəhəri 3 saylı Beynəmlilər Orta Məktəbini bitirərək Azərbaycan Dövlət Universitetinin Filologiya Fakültəsinə daxil olub. Novruz Sadıqov təhsil aldığı dövrdə eyni zamanda 1939-1940-cı illərdə kitabxanada Azərbaycan şöbəsinin müdiri, 1941-ci illərdə isə İncəsənət Muzeyində ekskursiya rəhbəri vəzifəsinə çalışıb. Universitetin ikinci kursunda o əyanı şöbədə qiyabiyə keçirilərək 1941-43-cü illərdə Lerik rayonunun bir neçə orta məktəbinə müəllimlik edib. Hətta burada məktəb direktoru kimi də pedaqoji fəaliyyət göstərib. 1943-46-cı illərdə Bakıda dövlət təhlükəsizliyi orqanlarında məsul vəzifələrdə çalışan Novruz Sadıqov 1946-1949-cu illərdə Azərbaycan Yazıçılar İttifaqının Natəvan klubuna da çalışıb. 1950-60-cı illərdəki zamanı kəsiyində müxtəlif vaxtlarda Ədəbiyyat qəzeti redaksiyasının tənqid şöbəsinin müdiri, Azərbaycan Gənclər qəzeti redaksiyasına ədəbi işçi, Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin təbliğat və təşviqat şöbəsində isə təlimatçı kimi də fəaliyyət göstərib. Novruz Sadıqov həmçinin 1960-1976-cı illərdə Azərbaycanın jurnal redaksiyasına baş redaktoru müavini olub. 1945-ci ildə Azərbaycan Yazıçılar İttifaqının üzvü olan şair bir müddət orada poeziya üzrə məsləhətçi kimi də fəaliyyət göstərib. Novruz Sadıqov 1995-ci il 19 oktyabr tarixində Bakı şəhərində vəfat edib.